Kredisi deyil. Deyin, deyin. 91-ci ilin dekabrında mən təzəcə, əstəfirullah, 90-cı ilin dekabrında mən təzəcə həbsxanadan çıxandan sonra Reforduba'da deputat seçim. Kabinetə çağır. Ayaz Mütəllibov sağ, mən sağ. Ha, salam, ha, mən minnət qoymaq istedim, mən minnət qoymaq. Mən Şəkidə seçilmişəm, ən hörmətli, Şəkidə də nüfuzlu olan iki rəfə rəqib qoymuşdum. Ayaz Mütəllibov, ha. Amma bizə demişdi ki, mən onların vəsiqəsini seyfdə saxlamışam. Dövlət başlarız, ümumiyyətlə yaxşı adam odur ki, düz danışdı. Teymur Xəlilov vardı, baxıram, o üçün ərazi müxbiri, Şəkidə özü hörmətli. İkincisi də Avil vardı, Krep Avil deyirlər, Moskvada qutarmışdı, Qosplanda Ayaz Mütəllibovun muavini. Ulan içində mənə rəqib göndərmişdi, mən nədən, mən uşaqsa da. Bu heç. Oturduq, ha, təbriz daha buna uzanacaq, nə dedi, rəhim, bir sən nə var? Eşidir. Yalan desəm, bütün günahlarım mənim çiğnimə gəlsin. Heydər Əliyev gəlir. Bax, bu Heydər Əliyev birinci partiyada, birinci şey patokda seçilmişdi. Dedi, boş gəl, səbəl gəl. Gəlsin daha. Ev istəyir. Dedim, ayçı. Ayazın yazı bizi. Bax, indi Nazirlər Sovetinin... İstəyir, ver. Nazirlər Sovetinin qabağı var. Sovetskidən biz gündəydik. Boyun saxlayırlar orada. Yaşıl teatrın zadın yanını. Cənnət o döndərdi. Dedim, verin daha. Dedim, mən onu bilməzdim axı. Dedim, bilirsən o özü üçün nəzərdə tutduğu mənzildə kim olur? Dedim, kim olur? Həsən, Həsən o. Dedim, çağır Həsən Həsən o. O, xaricilər naziri Həsən Həsən. Onu da hindi çoxluq başlayırdı. Dedim, sizin ikinizin də çörəyi Heydər Əliyev verirdi. Çağır onu, dedin ki, oradan çıx. Var orada da, ehtiyatlı olabilir. Onu bir əl üstü qəşək təmir elə, güncül varı. Soğudunu qəşək doldur, maşin göndər aeroporta, bax, vicdanı haqqı. Bunu siz Ayaz Mütəllibova deyirsiniz. Mən Ayaz Mütəllibova kabinetində üzbəüz. Dekabrın 26-sı, 27-sı, 20-sı, bak 3 gündən biri. Və gələn kimi geçsən bizim aqsaq qalmışsın. 90-cı ildə. 90-cı ildə. 90-cı ildə. Artıq Heydər Əliyev seçilib getmişdi. Bunu Allah şahiddir. Dedi, yox. Seyfəl, Hacı Seyfəl, qardaşlıq ağa. Dedim, Ayaz Niyazı, sən qardaşlıq ağanın və Hacı Seyfəl ağlayının ölkəni idarə edirsən. Əsidim, bu Azərbaycan vətəndaşlarının içində ən uca zirviyə qalxmış adamdır. KKB-də və Politbüroda Azərbaycanın hansı menyu yazıldı, onu ondan gözəl bilən yoxdur. Dedi, qoy geçsin. Dedim, geçsin, sən formadan düşən, bax, vicdanı haqqı. Formadan düşən idmancıya sən idman zalı verirsin, geçsin, məşq eləsin, sən yoxsun. Niyə? Dedim, Naxçıvan, bir tərəfi İran, bir tərəfi Türkiyə. 90-cı ildə bunu Azərbaycanı idarə edən adama deyib. Bəli, bax, üzlədiniz ki, bax, bir tərəfi İran, bir tərəfi Türkiyə, bir tərəfi də Ermənistan. Heydər Əliyevinə lazımdır. Getdi, öyle dilədi. Amma onu bir... Amma o zaman burada qalsaydı deyilsə onu eləyə bilməzdim. Eləyə bilməzdi, yox, əkşi, bir insanı incitmək pis şeydir. İndi Heydər Əliyev hamıya göstərdi ki, sizi bizinizin altından da xud qoyub, otduraram, tərpənə də bilməzsən. Gətirib onu hörmətlə, onu öz yerini bilir, ondan gündə məsləhat alıb, onu axsaqqal üçün qabul edib, ondan çox mənfəət görmək olar. Mən deyirəm. Amma mən çalışdım ki, bax, Əbülfəz bəyənə 8 saat onu görürsün, mən onun başsağlığına gedəndə olubdur. Hamısı bir rəşli filmdəyə çıxıb, olay da mən deyir, bunlar da. 91-cinin əvvəlində parlament sesiyasında, İndi Səməd Sadə var, Ziya Səməd Sadə. O dayağını yerə döyənlərdən idi, rəmi? Yox, onlar dizorluq eləyənlərdən biri idi o. Allah Allah. Ay, bunların sifəti yoxdur ki. Onlar, bak, onlar artıq tarixdir, 30 il keçib. İndiki nəsil onu bilmir, rəmi? Deyilsin, bu adam o qədər qarınından ötürü, rahat yaşamalarından ötürü Azərbaycan xalqını güdaza verən adamlardır bunlar. Mən deyirəm, Ziya Səməd Sadə gəl. Abdullah, mən onda da Heydər Əliyevi mən müdafiə elədim. Mən çıxdım dedim. İndi sabah. Sizin orada bir maraqlı çıxışınız var idi. Siz bu çar armudları millətin... Bunlar hamısını deyim, bunları biz gətirməmişik şeyleri. Sizin çar armudlarınız. Bak, siz gətirdiniz çar armudlar millətin boğazına çıxdılar. İçərisində de çölə çıxırlar. Budur. İndi bak, İlhamı da o talih gözləyir. Sabah İlhamı da məndən çox
hallandırdığı adam yok. O çal armutlar indi de durur elə. Durur ama daha çal heyvalar da var indi. Çal heyva çal armutlar daha çok. Ya, boğur adamı möhkəm. Bak indi sabah bu İlhan Əliyevin bir bağlaca yükü eğilsin. Onlar növbəyə düzülməsələr İlhan Əliyevin üzünə şahit durmağa, ona iş verən eləməyə. Məlik adamdır. Onda da İlhan Əliyevin